Hələ gəl, qapını açmışam, sən gələsən, sənə kreditlə ev tapmışam, gəl. Kreditlə sənə Kupcalı 2 otaq həyət ev tapmışam. Təmiri də yekunlaşıb, tamir nə idi? Təmiri yekunlaşıb, hazır köç yaşa. Bax, evin belə bir həyəti var. İstili kombidir, kombisi mövzusu, raşotkaları vurulub, hazır köç yaşa bir vəziyyətdədir. Gəl, evin içərisində olur. Evə daxil oluruq, burada yerləşir evin. Deməli, mətbəx hissəsi qoşadaşla tikilir. Belə bir səliqəli evdir. Burada yerləşir evin hamam və ayaq yolusu. Təmirdən yeni çıxıb, köhnə evdir. Yenidən təmir işləri görülüb əzizlərimiz. Kombisi, radiatoru hamısı var. Burada yerləşir evin yataq otağı. Kredit şərti necədir? Daxili faizsiz kreditinə satıram bu evi. 40 min verirsən, yerdə qalır 9 min. Ümumi qiymət 49 min. Nəqd ala bilərsən? 40 minin var, 40 min say ver, gedək borc müqaviləsi bağlayaq. 9 min də aylıq verərsən. Gəl, da başqa nə, mən neyim, mən yetimin balası bu, başqa eğlənəsi bir şey yox. Burada da bir otaqdır. Ümumi 2 otaq, bir mətbəx, bir sanuzel, normalda həyət. Qiymət 49 min, 40 min versən, 9 minin aylıq versən. Aylıq 300 manat, 500 manat yox. Yəni ki, 900-800 min manat olar da. Sağ olun, özünüzdən müqayət olun. Gəlin alın, yeyəcək.